Biz dəqiq bilməliyik ki, kim getmək, kim qayıtmaqdır. Mən də əminəm ki, hamı qayıtmaqdır, amma Allah eləsin. Amma bəlkə kimsə getmək istəmir. Nəyə görə biz pul xərcləməliyik ona, o getməsin, getmirsə, qayıtmaq istəmirsə. Əgər o, ora yalnız həftə sonu gedəcək istirahat etməyə, amma əsasən Bakı və Sumqayıt edəcək. Dəyərmi ona pul xərcləmək orada? Biz ora, o şəxslər üçün pul xərcləməliyik, kimlər orada yaşayacaq, daimi yaşayacaq. Ona görə də soruşuruq indi ki, qaydacan, hə, imzaladın ki, mən buyam, buya digər şəhərə, ya kəndə gedəcəm, orada yaşayacam daimi. Bax, ondan sonra isə onlar tərtib olandan sonra tüm mali məsələləri həll edəcək, evlən tikintisi ilə bağlı və s. Əks halda öz üstürəm, mən bilirəm, düz bilmişdən birəm proqnozlaşdırıram, amma nə ola biləcək düşünürəm, fərz edirəm. İşğaldan azad olunmuş ərazilər istirahat üçün bir dəniz kəranında olan bir ev yaxud da istirahat etmək üçün bir məkan deyil, olmamalıdır və biz onlar üçün bütün şərait yaratmalıyıq, o şəxslər üçün, hansılar ki, orada daimi yaşamaq üçün köçəcəkdir.